Davam edir yanaloji xəbərlərlə, yəni qəza ilə daha bir qəza Qara Məryəm Şəki avtomagistralının Oğuz rayonunun Bucaq kənd ərazisində qeyd alınıb. Şəki rayon sakini 63 yaşlı Vagif Cabbarov Opel Astra markalı avtomobili ilə hərəkətdə olarkən qəfil idarə etməni itirib və maşın yolun kənarındakı elektrik dirəyinə çırpılıb. Qəza nəticəsində avtomobil beton dirəyin altında qalıb və alışıb. Sürücü xilas olsa da avtomobil yanaraq tamamilə yararsız hala düşüb. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Oğuz rayon şöbəsinin yanğın söndürənləri cəlb olunub və yanğının ətraf meşə zolağına keçməsinin qarşısı alınıb.